Ukraynada yaşanan böhran nəticəsində Moldova ərazisindən keçən Ukraynalı qaçqınlar üçün növbəti humanitar yardım Moldovaya yola salınıb. Qaçqınların ehtiyaclarının qarşılanması məqsədilə Azərbaycan dövləti təcili və təxirə salınmaz hallarda tibbi yardımın göstərilməsi üçün dərman vasitələri göndərib. Azərbaycan dövlətinin Ukraynalılara göndərdiyi sayca üçüncü humanitar yardım yükü yola salınır. Tibbi ləvazimatlardan ibarət yüklər birbaşa Moldova dövlətinə çatdırılacaq. 1 milyon 700 min manatdan artıq dəyərində olan 29 tonluq humanitar yardım Kişinyov havalimanına göndərildi. Təyyarə Heydər Əliyev adına Beynəlxalq Havalimanından Moldova və Ukraynanın ölkəmizdəki diplomatik nümayəndələrinin iştirakı ilə yola salındı. Дружеская страна Азербайджан. Dost ölkə olan Azərbaycan yenidən Moldovaya Ukraynadakı böhranla bağlı yardım göstərir. 400 minə yaxın Ukrayna vətəndaşı müvəqqəti olaraq Moldova ərazisindən digər ölkələrə keçib. Hazırda 100 minə yaxın Ukrayna vətəndaşı Moldovada məskunlaşıb. Bir daha dost Azərbaycana şəxsən prezident İlham Əliyevə bu köməyə görə təşəkkür edirəm. Azərbaycan Respublikası qoşulmama hərəkatını sübutur və artıq 2 ildir ki, cənab prezident orada sədrliyidir. Və bizim məqsədimiz odur ki, müharibədə əziyyət çəkən vətəndaşlara hansı ölkədə asılı olmamasına, asılı olmayaraq dövlətimiz daim dəstək verməyə çalışır. Xatırladaq ki, ölkə rəhbərliyinin tapşırığı ilə Ukraynadakı vəziyyətlə əlaqədar bu ilin 27 fevral və 12 mart tarixlərində Ukraynaya ümumi dəyəri 21 milyon 500 min manat olan 520 tona yaxın humanitar yardım göndərilib. Yardım dərman vasitələri, cihaz və avadanlıqlardan, eləcə də ərzaq məhsullarından ibarət olub. Mahmud Rövşənoğlu, Sənan Kərimli, ATV Xəbər.